Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, polis əməkdaşlarının keçirdikləri təxirə salınmaz əməliyyat axtarış tədbirləri nəticəsində cinayət əməlini törətməkdə şübhəli bilinən rayonun Bəydövül kənd sakini Əfsun Səlimzadə və 2 yetkinlik yaşına çatmayan şəxs tutularaq istintaqa təhvil verilir. Araşdırma zamanı müəyyən edilib ki, saxlanılan şəxslər mağazadan oğurluq etməyi bir neçə gün əvvəl planlaşdırıblar. Martın 26-sında planlarını reallaşdırmaq məqsədi ilə yetkinlik yaşına çatmayanlardan biri mağazaya daxil olub. Satıcının yerində olmamasından istifadə edərək qızılları götürüb oradan uzaqlaşmaq istəyərkən çıxışda mağazanın sahibi ilə rastlaşıb. Əvvəlcədən üzərində götürdüyü oyuncaq tapanca ilə onu hədə qorxu gəlib və qaçmağa başlayıb. Oğurladıqlarını bir qədər aralıda onu gözləyən Əfsun Səlimzadəyə verdikdən sonra iz itirmək məqsədi ilə ayrı-ayrı istiqamətlərdə hərəkət ediblər. Əfsun Səlimzadə isə həmkəndlisi olan digər yetkinlik yaşına çatmayan şəxsin yaşadığı ünvanı gedib və qızılları şüşə qaba qoyaraq birlikdə torpağa basdırıblar. Bir yerdə getdik qızıl dükanına baxmağa aralıdan. Sonra mən dayandım skamayakalar tərəfdə, özü təkcə getdi girdi. Getdi girdi, 5-10 dəqiqədən sonra da çıxdı. Kişi içəri özüydü mağazan sahibi. Girdim içəri, yəni götürə bildiklərimi götürdüm, çıxdım. Cığaran içində qızılları gətirdi, gəldik bizim bağa, töytük balonun içinə. Apardıq, bizim bağda bir yer var idi, orada balonun içinə yığıb, yeri qazıb bastırdıq ora. Bakla bağlı cinayət işi başlanılıb və torpağa bastırılmış qızıl zinət əşyaları həmin yerdən maddi sübut kimi götürülərək istintaqa təhvil verilib. Cəmilə Nəsirqızı, Aqil Əsədov, Xəyyam Şükürov, Xanım Mircəfərli, Dünya TV.